Təmiz hava aylığı çərçivəsində tədbirlər davam etdirilir. Avtosferas xəbər verir ki, məqsəd avtomobillərin istismarı nəticəsində atmosferə atılan qazların insanların sağlamlığına təhlükə yaratmasının, eləcə də havanın çirkləndirilməsinin qarşısının alınmasıdır. Tədbir zamanı nəzərə çatdırılıb ki, sürücülər istifadələrində olan nəqliyyat vasitələrinin yanacaq sisteminə nəzarət etməklə saz vəziyyətdə saxlamalı və xaric olunan qazların tərkibi ekoloji təhlükəsizlik normalarına uyğun olmalıdır. Tədbir zamanı saxlanılan sürücülərin əksəriyyətinin avtomobilindən ixrac olunan zərərli qazların miqdarı normalar çərçivəsində olub. Bu avtomobil də gördüyünüz kimi elə sizin iştirakınızla xüsusi texniki vasitələrlə yoxlanıldı, heç bir qayda pozuntusu aşkar olunmadı. Xahiş edirəm, bu formada da davam edin, avtomobilin istismarını daim nəzarətdə saxlayın. Sürücülərə tövsiyəm olacaq avtomobillərini qulluq eləsinlər. Hər cəhətindən, yağından, benzinindən, yanacaq sistemin təmizliyindən, şamları vaxtı-vaxtında dəyişilməsindən. Vaxtı-vaxtında yağını dəyişirik, vaxtı-vaxtında servis aparırıq. Yəni, ustalar baxır, nə lazımsa o xidmətlər göstərilir. Ekologiyanı qorumaq lazımdır da, yəni, bu şəhər hamımızın. Nə demək lazımdır ki, hamı normal havada alsın, hamı normal yaşasın. Əsas odur ki, ekologiyanı qorumaq lazımdır. Normalara cavab verməyən avtomobillərin sürücüləri barəsində inzibati qaydada protokol tərtib olunub. Məlumat üçün nəzərinizə çatdırım ki, Respublika ərazisində oktyabr ayının 1-dən noyabr ayının 1-ədək təmiz hava aylığına start verilmişdir. Təmiz hava aylığının keçirilməsində əsas məqsəd avtomobillərdən ekologiya, atmosferə atılan zərərli tullantıların qarşısının alınması, eləcə də onların ətraf mühitə, insanlara vurduğu zərərin qarşısını almasından ibarətdir. Tərəfimizdən keçirilən tədbirlər nəticəsində aşkar olunmuşdur ki, müəyyən mənada bu tədbirlər müsbət nəticəsini versə də təəssüflə bildirmək istəyirəm ki, bəzən qayda pozan sürücülərə hələ də rast gəlmək olur. Həmin sürücülər barəsində də Azərbaycan Respublikasının inzibati xətalar məcəlləsinin 342.5-ci maddəsinə əsasən inzibati qaydada tədbirlər görülür, protokollar yazılaraq 50 manat məbləğində inzibati cərimə olunurlar. Jetur, gələcəyə toxunmağı sevənlər üçün.